Salam, hər vaxtınız xeyir olsun Səs TV-nin daimi izləyiciləri. Bugün hər kəsi düşündürən mövzu olan gənclərin mütaliə olan həvəsi haqqında danışacağıq. Bəs gənclərin mütaliə etməkdən yayındıran səbəblər nələrdir? Bunları araşdırmaq üçün müxtəlif kitabxanalarda olaraq oxucuların fikirlərini öyrəndik, onların təsiratları ilə tanış olduq. Zinarə Həsənova, Azərbaycan Dövlət Pedagoji Universitetinin Kitabxana İnformasiya Mərkəzinin direktoru. Zinara xanım, kitabxananız barədə bizə hansı məlumatları verə bilərsiniz? Məlumat üçün sizə bildirmək istəyirəm ki, Azərbaycan Dövlət Pedagoji Universiteti 1921-ci ildə yaranmışdı. Yarandığı ilk gündən Pedagoji Universitet Respublikamız üçün 160 mindən çox müəllim kadrı hazırlanmışdı. Təbii ki, bu kadrların hazırlanmasında kitabxananın da böyük rolu vardı. İlk öncə kitabxana müəllimlərin mühazirə mətnləri hesabına formalaşırdısa fondu, hal-hazırda kitabxananın 750 mindən çox kitab fondu vardır. Burada deməli müxtəlif dillərdə kitablar mövcuddur, dərslik vəsaitləri. Eyni zamanda onu da qeyd edeyim ki, bizim kitabxanamız 5 tədris binasında 6 ixtisaslaşmış xidmət bölməsi ilə oxuculara xidmət göstərir. Sonuncu xidmət bölməmizi mən xüsusi qeyd etmək istəyərdim ki, bu xidmət bölməmiz Sabah Magistratura proqramı və George Washington Universiteti ilə ikili proqram çərçivəsində fəaliyyətə başlamışdı. Burada əsasən kitablarımız ingilis dilində tədris olduğuna görə kitablarımız da ingilis dilindədir. Qəhrəmanov Olduz Fərhad qızı, Azərbaycan Dövlət Pedagoji Universitetinin Ədəbiyyat Kafedrasının baş müəllimi, filoloji üzrə fəlsəfə doktoru. Hal-hazırda bizim yəni universitetin yüksək səviyyədə təşkil olunmuş oxu zalındasınız. Yəni özünüz də bilirsiniz, yəni görüntü də hər halda göstərir ki, bizdə bu çox yüksək səviyyədə təşkil olunmuş yaxşı kitabların çox rahatçılıqla tapılması, yəni kodlaşdırma sistemi, çox rahat şəraitdə oxuma, yəni hər bir şey mükəmməldir. Hətta internet lazım olanda, bəli, kompüterlər var, kompüterlərdə də internetlə biz lazım olarsa e-maillərə daxil oluruq, istədiyimiz materialları elektron formada ötürmək. Yəni mən çox razıyam, tələbələrimizə də məsləhət görürəm. Qurulan şəraitdən razıyam, yəni universitetimiz həqiqətən də bunu çox yüksək səviyyədə təşkil eləyib. Mən biləni digər universitetlər arasında fərqli bir kitabxanadır bu. Çox başqa universitetlərdən də bura gəlirlər. İmkan daxilində gücüm, yəni nə zaman dərsdən bir qədər vaxt tapdıq, biz bura gəlirik. Hətta bir boş vaxt tapanda da belə mən şəxsən, yəni burada tanıyırlar da, mən daha çox bu huzurundan çox istifadə edirəm. Vaxt tapdığım müddətdə bəli, çox tez-tez gəlirəm. Elə dərslərimiz, elmi işlərimiz olur, yazı pozu işlərimiz olur, məqalələrimiz olur. Onların hamısını elə deyim olar ki, vaxtımızın çox hissəsini bir auditoriyalarda, bir də burada keçiririk. Məncə ailənin də önəmi var. Məsələn, bizdə də uşaqlıqdan anam da, atam da evdə kitab oxuyub, evdə kitabxanamız var. Həmişə uşaq vaxtda məsələn alırdılar, həvəsləndirirdilər oxumağa. İndi hal-hazırda mənim də böyük həvəsim var. Mən də istərsəm indi gələcəkdə müəllim olacağam, çalışacağam. Sinifdə yaratdığım mühitdə də məsələn uşaqlar hər zaman kitaba həvəsli olsunlar, həvəslə yanaşsınlar. Məncə yəni müəllimin, ailənin böyük önəmi var. Günün nə qədər boş vaxtımız olsa, çalışdığımız qədər kitabxanada olmağa çalışırıq ki, bizdə hal-hazırda çox kitablarla təmin oluna bilmirik, yəni ala bilmirik daha doğrusu. Buna görə biz onlayn oxumaqdansa çalışırıq ki, kitabxanada kitablardan oxuyaq. Buna görə bütün boş vaxtlarımızda çalışdığımız qədər kitabxanada oluruq. Tural İlyas, kitabçı və yazıçı, Üçbucaq Kitab Evinin və Nəşriyyatının təsisçisi. Həm də burada kitab satırsınız. Bəli, bəli. Öz stendimizi dostlarımızla, əməkdaşlarla bir yerdə kitab satışına məşğul olur. Ən çox hansı yaş aralığında insanlar gəlir kitab almaq üçün? Belə deyim, əsasən 18-25 yaş aralığı, yəni gənclərdir, tələbələrdir bizim auditoriyamız. Amma tarixi kitablar, fəlsəfi və ciddi kitabları adətən 25-35 yaş aralığı auditoriya alır. Amma belə 18-25 daha çoxdur təşkil. 18-25 dediniz, onlar hansı kitablara üstünlük verir, daha çox hansı mövzularda olanlar maraqlı gəlir onlara?
belə deyim, 18-25 yaş aralığı auditoriyanın cəmi 10-20% ciddi kitab oxuyur, hansı ki tarixi, fəlsəfi və yaxud araşdırma romanları. Digər yerdə qalan 70-80% dedektiv, romantika, bulvar ədəbiyyatı, bu tip daha qeyri-ciddi ədəbiyyat oxuyurlar, təəssüf ki. Daha çox hansı kitablar sizə maraqlı gəlir? Çıxı şəxsi inkişaf kitabları daha çox maraqlı gəlir. Çünki indiki zamanda insanlar daha çox inkişafa yönəlir. Yəni yerimizdə saymaqla olmur. Amma ki, dedektiv romanlar da çox maraqlı gəlir şəxsən. Ona görə hal-hazırda bu dəqiqə kitab axtarmaya çalışıram, amma hər birisi bir-birindən gözəldir. Seçməkdə çətinlik çəkirəm. Daha çox hansı kitablar sizə maraqlı gəlir? Dedektiv oxuyuram mən çox, Elxan Elatlı. Kimsə xətrimə deyəndə fəlsəfə oxuyuram ki, ona maraqlı cavab verməyə. Sə gün ərzində mənə qədər zaman ayırırsınız kitab oxumağa? Hər gecə yatanda, yəni serial və ssenari dönəmindən uzaq qaldığım bir 10 səhifə oxumaq şərtdir. Ancaq gecələr vaxtım olur. Amma belə iş olmayan, proyekt olmayan vaxtlarda, dincəldiyim vaxtlarda yarı səhifə, yarı kitab oxuyuram. Bədii kitaba, bədii əsərə daha çox üstünlük verirəm. Victor Hugo, Səfillər, Quasimodo. Amma son vaxtlar məsələn beynimə vurub fəlsəfə oxuyum. Bəs sizcə sosial şəbəkələrdə, seriallarda insanların kitab oxumağına mane olur? Mane olur, amma oxumaq istəyən, əslində oxumağa məqsəd olan istəyən, məsələn mən Dostoyevskini oxuyurdum. 800 varaqdır, səbrim çatmadı. Oxumağa göz yorulur, vaxt olmur. YouTube-da onun səsli versiyası var idi. Elə bir kimsə sənin üçün nağıl danışır da. Mənim üçün ən xoşa gələn şeylərdən biri də kitabın iyidir. Əlin deyir, onu hiss edirsən, hadisənin içində özü hiss edirsən. Amma oxumaq istəyən, o hekayəni bilmək istəyən YouTube-dan da qulaq asa bilər. Amma təbii ki, bunun yerini vermir.